Salamlar, vaxtınız xeyir olsun. Mən adı Gözəl Akşin, insan psixologiyası metodisti. Deyilir, insan müəyyən yaşından sonra, yaxud müəyyən həyatında proseslər baş verdikdən sonra vecsizləşməyə başlayır. Adətən bu da bilsin necə olur? Aldığı travmaların onların həyatında yaratdığı zədələr. Və nəticə etibarıyla artıq bu bilsiz hansı yaşlardan sonra başlayır? 25-dən artıq özünə bir üzə verir, gedir ta ki 32-33 yaşlarına qədər. Bu da nəyə görə? Adətən insan 24-25 yaşa gəlir, çatır və artıq 40-lara yaxınlaşmağa doğru gedən istiqamət 32-33 yaş aralığında həyatda nə etdisə etdidir. Yaxşılıq, yəni gələcəyini qurmağından söhbət gedir. Burada hər hansı bir növ xeyir əməldən söhbət getmir. Və özünün həyat fəaliyyətini qurmaq, baza yaratmaq ki, qocalanda oradan bəhrə götürsün. Və nəticə etibarilə bu müddətdə bir şey əldə etməyəndən sonra nəticə etibarilə insanda artıq vecsizləşmə başlayır. Bir Lori ilə bir ifadə var, başını buraxmaq. Artıq şəxsi həyatın başını buraxdıqdan sonra irəlidə baş verəcək digər şeylər də vecsizləşir. Karyera bitdi, ailə qurmaq da bitdi, artıq hər şeyə pas. Sıfır. Deyir, sıfıra yan-yana sıfır, əldə var sıfır. Yəni, heç nə yoxdur nəticə etibarına. Çalışın ən azından bu yaş mərhələlərinizdə qismən də olsa da bir şey etməyə çalışın. Ya pul toplamaq, ya ən azından səhv yox. Bir 30-40% düzgün karyera.